Hər il Qurban Bayramı ərəfəsində rayona gələnlərin sayının çox olması səbəbindən Bakı Beynəlxalq Avtovağzal kompleksində sıxlıq yaşanır. Belə ki, bilet tapa bilməyən vətəndaşlar məcbur qalıb bayram günündə qiymətləri 2 dəfəyə qədər qaldıran taksilərdən istifadə edirlər. Bəs görəsən, avtovağzalda bu il vəziyyət necədir? Vətəndaşlar rahatlıqla bilet tapa bilirlərmi? Xaçmaz rayonu. Bilet var? Biletimiz yoxdur hələlik. Nəyə görə? Avtobus yoxdur, ona görə vermirlər. Soruşmuşsunuz niyə avtobus yoxdur? Soruşmuşuq, cavab vermirlər. Avtobus gəlsin sonra. Bilet almışsınız artıq? İndi yox, hələ indi alacağam. Bayram günlərində bir sıxlıq yaşanır mı? Bilet tapmağa çətinlik çəkirsinizmi? Xeyr, xeyr, ana. Biləsuvardan gəlmişdim, Qusara gedirdim, Quba Qusar. Şah dağına gedirdim. Gəldim şəxsən 5 manat 60 qəpiyə qusardı. Mən bilet tapa bilmədim, amma qıraqda 7 manata satırdılar bileti əlavə. Necə yəni qıraqda? Qıraqda da Levi satırdılar. Hansı rayona gedirsiniz? Şəkiyə. Tapmısınız bilet, almışsınız artıq? Hə. Rahat almışam. Çətindir tapmaq. Nəyə görə çətindir? Adam çoxdur ona görə. Bayram günləri paslayanla belə olur. Xudata gedirik, maşın yoxdur. 2 saata yaxındır mən burada gözləyirəm. Vallahi hələ avtobus verməyiblər. Bakı Beynəlxalq Avtovağzal kompleksinin mətbuat katibi Sabir Bilalov bildirir ki, Avtovağzal bayram günləri ilə əlaqədar olaraq 2 gündür ki, gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Nəinki biz, Respublika ərazisində fəaliyyət göstərən bütün avtovağzal və avtostansiyalar artıq gücləndirilmiş iş rejiminə keçib və təbii ki, bugün bayramın ilk günüdür. Əvvəlki günlərə nisbətən bugün sərnişin sayı daha da artıb və biz günün irəliyən saatlarında bu sayın daha da artacağını proqnozlaşdırırıq. Bugün 300-dən çox artıq reysin həyata keçirilməsi planlaşdırılır. Təbii ki, qarşıdakı saatlarda bu say daha da arta bilər. Avtovağzalda yaşanan bilet problemi ilə bağlı tədbirlərin görüldüyünü deyən Sabir Bilalov onda qeyd edir ki, bayramla əlaqədar sərnişin axınının çox olmasını nəzərə alaraq, xəttdə kifayət qədər avtobus cəlb edilib. Vətəndaşları ən çox narahat edən məsələlərdən biri sizin də qeyd etdiyiniz kimi biletlərin tapılması və ya tapılmamasıdır. Təbii ki, bu məsələ ilə bağlı aidiyyatı qurum tərəfindən, yəni AYNA tərəfindən və Bakı Beynəlxalq Avtovağzal Kompleksi tərəfindən müvafiq tədbirlər görülür. Hazırda bizdə kifayət qədər avtobus, nəqliyyat vasitəsi var ki, onlar hazır vəziyyətdə xəttə çıxmağı gözləyirlər və ehtiyac yarandıqca, əgər hansı regiona əlavə reysə ehtiyac olarsa, həmin avtobuslar reysə buraxırlar və həmin avtobuslar texniki vəziyyətdən sazdır. Bileti bir neçə gün öncədən alanlar bayramı keçirmək istədiyi rayona gedə bildilər. Bilet tapmayanlar taksilərə üz tutdular. Bəzi taksi sürücüləri bağlaşmanı bayram qabağı sıxlıqla əlaqələndirsələr də, bəziləri ümumiyyətlə qiymətləri qaldırmadığını deyir. Dövlətin avtobuslara çatsın ki, millət neynəsin biz, qalıb yerdə. Vətəndaş getməlidir də, bayram ildə bir dəfə olur. Taksi sürücüyəm, belə 10 manat aparıram. Mən istəyir bayram oldu, olmadı. Mənim üçün fərqi yoxdur. Şəkiyə. Neçəyə aparırsınız? Adam biri 20 manat, 25 manat, baxır da. Yolun qiyməti 20 manatdır. İndi bayramdır deyə oradan boş gəlir, oradan adam yoxdur. Buradan cəhəb biraz yuxarı eləyirlər. Elə 15 manat olub, elə 15 manat aparır. Rayona tələsən sərnişinlər isə taksi qiymətlərinin ürək açan olmadığını bildirdilər. Vətəndaş məsələn hər zaman 15 manata getdiyi yolu belə beynində necə deyim də raşot deyir ki, mən bu gündə 15 manata gedəcəm. O gəlib 20 manat, 25 manatdan qarşılaşdığı halda onun da əhvalı pozulur və ona mənfi təsir göstərir. Və bəzi sürücülərimiz var, bunu nəzərə almırlar. Cibinə ziyandan, bu dəqiqə pis vaxtda, hamı özün güclə dolandırır, xanım. Niyə qaldırsınlar? Vallahi heç nə, əvvəlki kimi elə o qayda ilə aparıb gətirsələr, insanlar da razı qalar da. Fəhl adamlar, xanımız, bizim gözgə gəlirimiz yoxdur, pensiyonel adamıq, bu da baxalıq. Görünən odur ki, görülən tədbirlər illərdir ki, dəyişməz qalan mənzəriyə o qədər də təsir etmir. Ləman Salihova, Fuad Sadıqov, Kamran Namazov, APA TV.